Otel müdürü. Filadelfiya şəhərinə gələn, ancaq tufan olduğu üçün yolda qalan qoca kişi ilə həyat yoldaşı kiçik bir otelə girdi. Qeydiyyatçıya yaxınlaşıb boş otaq olub olmadığını soruşdular. Qeydiyyatçı gülümsüyüb otaq qalmadığını dedi. Çünki həmin vaxt şəhərə xeyli turist gəlmişdi. Qeydiyyatçının yaşlı kişi ilə qadının bu çovğunda ev axtarmasına ürəyi razı olmadı. Bütün otaqlarımız doludur. Ancaq mən sizi bu fırtınada çölə buraxa bilmərəm. İstəyirsinizsə, mənim otağımda qalın. Çox rahat olmasa da, çöldə qalmaqdan yaxşıdır. Yaşlı kişi əvvəl istəməsə də, başqa çarəsi yox idi. Çöldə fırtınada yer tapmaq da sual altındaydı. Gecəni qeydiyyatçının otağında keçirdilər. Ertəsi gün sağollaşanda dedi: "Siz dünyanın ən yaxşı otelinə müdür olmağa layiqsiniz. Bir otel tikdirəcəm və sizi ora müdür qoyacam." Yaşlı kişi ilə həyat yoldaşı qeydiyyatçıya səmimiyyətinə və yaxşılığına görə təşəkkür edib getdi. Aradan 2 il keçdi. Qeydiyyatçı bir gün həmin kişidən məktub aldı. Məktubda özünü tanıdıb onu New Yorka dəvət etmişdi. Üstəlik gediş-gəliş üçün təyyarə bileti də göndərmişdi. Qeydiyyatçı bileti götürüb New Yorka getdi. Yaşlı kişi onu gülər üzlə qarşılayıb 5-ci bulvar 34-cü küçə ünvanına apardı. Orada yaraşıqlı bir bina göstərib dedi: "Bu oteli sənin üçün tikdirmişəm." Cavan qeydiyyatçı çaşıb qaldı. "Zarafat edirsiniz?" "Xeyr, zarafat etmirəm. Ciddi deyirəm." Yaşlı adam William Waldorf Astor möhtəşəm oteli Waldorf Astoria oteli idi. Cavan qeydiyyatçı otelin ilk müdürü George Bolt idi. Bu otel indi də New Yorkda fəaliyyət göstərir.